Məşhur falçı Bayram Nurlu Instagram səhifəsində video paylaşıb. Həmin videoda o, reklam məqsədi ilə bir neçə fikir səsləndirib və qeyd edib ki, 20 mininci rəyi kim yazsa 500 manat hədiyə qazanacaq. Lakin həmin videoya gözlənilən qədər rəy gəlməyib və üstəlik izləyicilər onu sərt tənqid ediblər. Həmin görüntüləri təqdim edirik. Əziz Instagram dostlarım, gördüyünüz kimi bu 14 fevral sevgilər günü bizim studiyada, yanımızda da Nurana xanım var. Fikirləşdik ki, bu gün hədiyyə əldə edən ola da bilər, onunla da bəhs edirsiniz. Fikirləşdik, xanım da bəlkə fərqi yoxdur. 20 mininci komment yazan insan bizdən 500 manatı qazandı və Nurana xanım. İndi studiyada Nurana xanım, yəni mənə müraciət edə bilərlər. Bizdən də bir saç hansısa bir xanıma hədiyə olacaq? Bəlkə isə həm öz xanımına, həm bacısına hədiyə eləyə bilər. Odur ki, saat 12-yə qədər keçərlidir. Komentlərinizi gözləyirik hər iki səhifədə. 500 manat da sizin ola bilər.